Hələ Əkbər Hüseynov 1961-ci ildə Bakıda anadan olub. 1978-1982-ci illərdə Azərbaycan Dövlət İncə Sənət İnstitunun Dram və Kino Aktyoğulluğu fakültəsində təhsil alıb. Bir müddət təyinatla Şəki Dövlət Dram Teatrında işlədikdən sonra 1988-ci ildə Abdulla Şahi adına Azərbaycan Dövlət Kukla Teatrında aktyor vəzifəsində işləməyə başlayıb. O teatrın səhnəsində çox sayda tamaşada rol alıb. Saadet quşu və möcüzəli tamaşa piyeslərini teatrın rus bölməsində tamaşaya hazırlayıb. Keçəlinin toy tamaşasındakı keçəl rolu ilə İstanbulda Bülbül tamaşası ilə İran'da, Türkmənistanda keçirilən beynəlxalq festivalların lariyatı olub. Sənətdə qazandığı nailiyyətlərə görə Humay va Qızıl Dərviş mükafatlarına layiq görülüb. Beynəlxalq festivallarda iştirak edib. Porşanın təbəssüm ordeni mükafatını alıb. 2000-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına layiq görülüb. 2006-cı ildə Dövlət Kukla Teatrının baş rejissoru vəzifəsinə təyin olunub. Ələkbər Hüseynov 2 avqust 2007-ci ildə uzun sürən xəstəlikdən sonra vəfat edib.